Salam, hər vaxtınız xeyir olsun, hamınızı xoş gördük gözəl insanlar. Bugün sizlərə mənə ən çox verilən suallardan biri biskvitin resepti. Odur ki, arzusunda olan insanlara biskvitin reseptini göstərirəm. Odur ki, sona kimi baxın, videomuzu beğənin, mütləq və mütləq şəkildə daha çox insanın qarşısına çıxsın, videomuz kəşfiyyətdə qalsın. Və budur, 5 dənə yumurtanı sarısına ağından ayırırıq. Və mikserlə çırpırıq yumurta tam qabarırmaq kimi. Bu arada da kanalımıza abunə olmayanlar kanalımıza abunə olun, dəstək olun. Hər tortunda yeni sifarişlərim olanda səhifəmdə, profilimdə paylaşıram. YouTube kanalımda da paylaşıram, hazırlanmağını göstərirəm sizlərə. Abunə olun ki, yeni əlişlərimi də görəsiniz. Bundan sonra da başqa resiplər, pirojnalar olacaq, desertlər və s. Kurabiyelerin hazırlanmağını inşallah bundan sonra göstereceğim. Orada ki kanalıma abone olun, videolarımı beğenin, kanalımız inşaat edilsin, büyüsün. Ve yumurta qabarandan sonra mikserle çırptık yumurta qabardı. Çox adam benden soruşur, nesi deyil. Təxminən boş yumurtanın ağını 2-3 deyil çırpırıq. Ve qabarcadan çektiğimiz 200 gram pesoku şekeri yumurtanın içine əlavə edirik. Və bizi halına gələndə kimi qarışdırır, şəkəri təmiz əriyənə kimi və bu şəkildə. Bir sözlə krem halı bizi halına gələndə kimi qarışdırırıq, çırpırıq və gördüyünüz kimi sonra yumurtasının sarısını tək-tək əlavə edirik və tək-tək əlavə edib təmiz ağ halı gələnə qədər qarışdırırıq, tezdən əlavə edirik tək-tək və 5 dənə yumurtanın sarısını da bu şəkildə bu şəkildə həll edirik. Və gördüyünüz kimi bu şəkildə təmiz oturuldu, bir rəngdə oldu, ax və heç bir yumurta sarısı qalmadı. Və burada mikserlə işimiz qurtardı. Qabaqcadan çəkdiyimiz 250 qram un, 1 paçka vanil 5 qram, 1 paçka qabartma 10 qram una əlavə edirik və onu qarışdırmaq lazımdır ki, qabartma vanil onun hər tərəfinə deysin. Sonra deməyəsiniz ki, biskvitin bir tərəfi şişdi, bir tərəfi şişmədi. Ona görə onu hər tərəfi qarışdırmaq lazımdır. Və onu hissə-hissə yumurtaya dökürük, qarışdırırıq. Birdən-birə tökməyin, hamısını hissə-hissə. Mikserlə indi sual verəcək, niyə olmaz? Ona görə olmaz ki, yumurtanın ağı çökər, yatar, sönər ona görə. Və 3-4 dəqiqə başa saldım. Və bu şəkildə qarışdırıq, onu yedizdirik yumurtaya. Və bu arada da yenə yadınıza salam. Videonun altında abunə olmağı unutmayın. Beğənməyi unutmayın. Videomuz daha üzdə olsun, daha çox adamın qarşısına çıxsın. Kanalımız get-gedə inkişaf edəsin ki, yeni paylaşımlar tez-tez gəlsin. Və qabaqcadan düzəltdiyimiz kağızı 22 diametrli qabı qoyuruq. Bu biskvit gözəl insanlar yalnız və yalnız 22 diametr üçündə. Deyin, bilərsiniz, bu resep ancaq 22 diametr üçündür. Və içkimizi qaba tökürük. Qabaqcadan qızdırılmış soba 150 dərəcədə. 150-160 dərəcədə əsasən biskvitlər pişir. Biskvit pişir. O da sobadan asılı olaraq 150-160 dərəcədə dəyişir dərəcə. 40-45 dəqiqə ərzində, bəzi sobalara görə 55 dəqiqəyə də hətta pişir. İndi mənim sobamda, məsələn, 45-50 dəqiqəyə biskvit pişir. Və 150 dərəcədə 50 dəqiqə biskvitin pişdir. Bu şəkildə indi sizə pişmə anını da göstərirəm. Gördüyünüz kimi bu şəkildə də qalxıb gözəl şişib. Hiss-hissə də azadığım qədər çəkmişəm ki, pişmə anını da görəsiniz gözlərinizlə. Və biskvitimizin pişmə anının sonları döyəcək bu. Və gördüyünüz kimi biskvitimiz hazırdır. Salam, hər vaxtınız xeyir olsun. Bugün sizlərə 27 diametrli biskvitin hazırlamağını göstərəcəm və söz verdiyim kimi buyurun sona kimi qalın baxın və 7 dənə yumurtanın ağını sarısından ayırırıq və çox adamlar, çox izləyicilərin mənə verdiyi suallardan biridir ki, mən ağını sarısından ayırmadan edirəm YouTube-da filan kəsbər edib və s. Və hər kəsə bazardığım qədər bu videoda incəliklərə başa salacağım. Hər kəsin evində avadanlıq deyə mikseri, peçi müxtəlif formadadır.
Mən sizə indi bu üsulla ən nə qədər də mikseriniz zəif olsa da, pis qabız nə qədər tüklədiyimizdən kötü olsa da, bu üsulla biskvitinizin çox yaxşı səviyyədə çıxmağı mümkündür. Odur ki, sona kimi diqqətlə baxın və tək-tək nə edirəm, siz də onları etsəz, biskvitimiz mən elədiyim kimi şişəcək, qabaracaq və 3-4 yerə bölmə imkanınız olacaq. Və 7 dənə yumurta ağın sarısından ayırdıq, mikserindən qabardırıq. Təxminən bu proses 3 dəqiqə, 2 dəqiqə davam edir. İndi mən videoların bəzi hissələrini surətləndirirəm ki, siz baxanda sıxılmayasınız. Və gördüyünüz kimi 250 qram şəkəri əlavə edirik. Həm də dostlar, bu çəkilişdə bacardığım qədər sizlərə çox-çox yaxşı çəkiliş eləməyə çalışmışam. Yəqin ki, videonun sonunda fikirlərinizi bildirəcəksiniz. Və o biri, düzdə o biri çəkilişim də normal idi, amma bu daha, məncə daha yaxşı çəkmişəm. Və pesok əriyənə kimi bu şəkildə qarışdırırıq yüksək sürətdə mikserin. Və ağını sarısından ayırırıq. Və qabaqcadan ayırdığımız sarıları da pesok tam əriyəndən sonra gözləyirik. Tam əriyir. O zaman sarılarını əlavə edirik gözəl insanlar. O sarısını ağını ayırmayanların mikserləri, məsələn, mətbəx mikserləri olur. O mikserləri olanlar məsələn ayırmadan eləyə bilərlər. Amma hər kəsin evində mikser güclü sürətdə işləmir. Peskası yaxşı deyil. Bu kimi səbəblər var. Ona görə bu biskvitin üsulu avadanlıq nə qədər zəif olsa da, amma bu üsuldan eləsiz çox yaxşı alınacaq. Ona görə diqqətlə baxmağımız lazımdır. Və yumurta sarısını bu şəkildə tək-tək əlavə edirik, mikserlə qarışdırdıq. 30-40 saniyə yumurta sarısını tökəndən sonra qarışdırırıq, çox yox. Və qabaqcadan çəkdiyim 300 qram un, 2 qabartma, 1 vanil və ekranın üzərində də qeyd eləmişəm gördüyünüz kimi 300 qram un, 2 qabartma, 20 qram vanil, 20 qram qabartma, vanil də 1 dənə 5 qram. Və bu yaxşıca qarışdırmaq lazımdır. Və bu şəkildə qarışdırırsınız ki, qabartma onun hər tərəfinə deyilsin. Və dostlar, hamınızdan da xahişim odur ki, kanalıma abunə olaq mütləq və mütləq şəkildə və bəyənək, daha çox insanın qabağına düşsün və videolarımızı paylaşaq. İnşallah get-gedə qəşən gözəl bir yollar çəkilişlər sizlər üçün olacaq. Ona görə dəstək olmağı unutmayın. Və Azərbaycanda da bu cür gözəl şirniyyat tort səhifəsinin aktivliyini qaldıraq. Xaricilərdə var, qoy bizdə də bu cür yüksək səviyyədə şirniyyat səhifəsi, tort səhifəsi olsun. O da sizlərin sayəsində inşallah. Və onu hissə əlavə etdikdən sonra əllə qarışdırırıq. Əllə qarışdırmaq mütləqdir. Çünki biskvitimiz yatar, mikserlə qarışdırsaq, əllə onu hissə dökdükdən sonra qarışdırırıq. İstəyənlər əl lapatkasından da qarışdıra bilər və mikserin tellərinə. Mənə mikserin telləri rahat olduğu üçün olsun, hələ qarışdırdım. Və 27 diametr çəmbərimiz mütləq və mütləq şəkildə bu resep 27 diametr çəmbər üçün nəzərdə tutulub deyim biləsiniz. Topqa tavasında eriyib, məndə alınmadı, son deməyəsiniz. Yenə də deyiləm, mütləq və mütləq şəkildə çəmbər tavasında eriyin və çalışın distiniz, tavanız, altdakı tavanız qalın olsun və altda özü yağlı kağız qoyuruq. Və bu şəkildə xəmizimizi çəmbərin hər tərəfinə yayırıq. Gördüyünüz şəkildə əla barmağı da göstərirəm. Və qabaqcadan qızdırılmış, isidilmiş sobamız 150 dərəcədə qoyuruq. İndi mənim peçim 150 dərəcədə yaxşı pişirir. Sizdə peçim 160 dərəcədə yaxşı pişirir. Odur ki, öz dərəcəli ayarlarınızı tutun və 50-55 dəqiqəyə pişir. Mən sizə indi qısa da olsa pişmə zamanındakı olan videolarda çəkib bu şəkildə paylaşmışam. Yəqin ki, bu anları da bəyəndiniz.
Və kanalıma abunə olmağı unutmayın. Baxdığınızsa təşəkkür edirəm. Paylaşmağı da unutmayın. Salam mənim əzizləri YouTube izləyicilərim. Hamının məndən çox istədiyi kakaolu biskviti sizlərlə paylaşıram. Odur ki, zəhmət olmasa sona kimi baxa, qabağa vermədən və yeni izləyicilərim də, yeni kanala qoşulanlar da, baxanlar da abunə olmağı, videonu beğenməyi unutmayın ki, bundan başqa yeni videolarımızı da görəsiniz, qaçırmayasınız. 5 dənə yumurtanı ağının sarısından ayırırıq, gördüyünüz kimi bu şəkildə. Qabımız quru olmalıdır, bunu deyin biləsiniz. Və ən əsası da yumurtalar eyni boyda olsun, biri balaca, biri böyük olmasın. Və yumurtalar köhnə, çatdaq olmasın. Və bunlar vacibdir. Yoxsa 5 dənə yumurta deyirəm, gəlsiniz 5 dənə balaca bəzi insanlara aiddir. Bir dilsin boyda yumurtaları götürürlər, onunla biskvit edirlər. Sonra deyirlər ki, biskvitim quru çıxdı. Ya hələ olmaz. Eyni boyda orta və normal yumurtalar lazımdır. Biri böyük, biri balaca olmaz. Və boş yumurtanın ağını haradasa 3 dəqiqə, 4 dəqiqə bu formada qarışdırırıq. Krem halına gələnə kimi. Və bunu mən qabağa vermədən sizlərə azca bir surətləndirmədə videonun montajında sizlərə tam şəkildə göstərirəm ki, ortada sual qalmasın. Hamısını özünüz gözünüzdən görəsiniz. Bu 3-4 dəqiqə yumurtanın ağı boş qarışandan sonra 200 qram şəkərə əlavə edirik. Haradasa bu da 2 dəqiqə, 2 dəqiqə 30 saniyə qarışır. Yüngül pesoka əriməyə kifayət edir. Bəzi insanlar ağına sarısını eləyir, 20 dəqiqə, 15 dəqiqə, nəm 25 dəqiqə qarışdırırlar. O qədər qarışdırmağa ehtiyac yoxdur. Bu qaydada eləsiz, toplam 10 dəqiqə mikser işləyir ya işləmir. Düzgün şəkildə baxsız, bəsdir. Və yeni izləyicilərdə zəhmət olmasa videonu beğenək, abunə olaq, dostlarınızla paylaşaq, Facebook qruplarınızda, Facebookda, WhatsApp statuslarında paylaşa bilərsiniz ki, və kanalımıza da dəstək olaq, yavaş-yavaş kanalımız böyüsün sizlərin sayəsində. Və qırağda ayırdığımız 5 dənə yumurtanın sarısında 2-3 dəqiqə yumurtanın ağını qarışdırandan sonra, dediyim kimi pesoku qarışdırandan sonra yumurtanın sarısını dökəndən sonra çox qarışdırmağa ehtiyac yoxdur. Sarını deməli cəmi 20 saniyə qarışdırmaq, mikserlərini çırpmaq kifayət edir. Və əsas məqamımız gəldi bu. 220 qram un götürürük dostlar. Əvvəl 22 diametr qaba 250 qram un götürürük. Düzdür. İndi isə 220 qram un götürürük. Və bir paska vanil, bir paska qabartma. Və əsas məqam budur ki, kakaonu 15-20 qram qatırıq. Unu azaldırıq, onun əvəzinə kakaonu əlavə edirik. Kakao da çox qatmağa ehtiyac yoxdur. 30 qram azaltmışıqsa unu, 30 qramda kakao qatmağa ehtiyac yoxdur. Çünki onda lap qara tünd olar, bərk olar. Kakao 15-20 qram qatsız kifayət edir. Və stəkanla deyənlər, çox xahiş edirəm, stəkanla soruşmuyor. Və mini tərəzilər satılır, 15-20 manata. Ondan bir dəfə alın, daimi. Şirniyyatlar evdə bişirəndə, istənilən şey bişirəndə ondan ölçün ki, şirniyyat hələ şeydir ki, 15-20 qramı bağışlamır. Tərəzindən ölçün, hər şeyimiz dəqiq və gözəl, ideal səviyyədə çıxsın. Və gördüyünüz şəkildə bu cür məhsulumuzu qarışdırırıq. Gördüyünüz kimi, krem kimi super bu cür biskvitimizin xəmiri alındı. Və qabımız da, dostlar, 22 diametrdir. Yenə əlimlə göstərəm, ölçmək istəyənlər bilsin. Yuxarıdan aşağı və ya sağ-soldan diametrini xəkkəşi qoyub ölçə bilərsiniz. Mən barmağımdan bir yaxı göstərdim, gördüyünüz kimi. O şəkildə də ölçüb diametrlərinizi, qabımızın diametrini bilə bilərsiniz. Və sobamız qabaqcadan isidilir, qızdırılır. Və sobamız üçə hazır 155 dərəcədədir, 150 dərəcədədir. Və biskvitimizi bu cür xəmirini hər tərəfinə yayırıq gördüyünüz kimi. Və biskvitimizi sobaya yerləşdiririk. 150 dərəcə, 150-155 dərəcədə 50-55 dəqiqəyə biskvitimiz bişir. Və dostlar, mənimlə əlaqə saxlamaq istəyənlər, ümumiyyətlə istənilən tortların sifarişi vermək istəyənlər Instagram səhifəmdə yazıb maraqlana bilərsiniz. Instagram səhifəm videonun üzərində qeyd eləmişəm. Enercake. İstənilən tortların sifarişi mümkündür. Və gördüyünüz kimi, indi bişmə anından da bir kadr göstərdim sizə və biskvitimiz bu cür gördüyünüz kimi gözəl qabardı və bişmək dərəcəsində çöpü salırıq, əgər çöpdə nəmliyi yoxdursa, deməli biskvitimiz bişib. Baxdığınızda görə təşəkkürlər və videonu bəyənib abunə olmağı unutmayın. Təşəkkürlər.
Salam, hər kəsin hər vaxt xeyir olsun. Bugün hamının məndən çox istədiyi kvadrat biskvitin hazırlanmağını sizlərə göstərəcəm. Odur ki, xahiş edirəm hamıdan videonu qabağa vermədən danışıqlarımı diqqətlə qulaq asasa videoya baxaq. Və sizdən ki, xahişim var, videonu bəyənək və abunə olaq və YouTube-da bunun trend edək bu paylaşımı inşallah. Getdik. Deməli, reseptlə videonun üzərində qeyd eləmişəm, videonun altında da qeyd eləmişəm, baxa bilərsiniz. İlk öncə ondan yumurtanın ağını sarısından ayırırıq. Qabımız quru olmalıdır, yumurtaların çatdaq olmamalıdır və bu kimi şeylərə diqqət edin. Sarı düşməməlidir, qab quru olmalıdır və bu şəkildə gördüyünüz kimi yumurtanın sarısından ayırandan sonra ən azı 1 dəqiqə, 1 dəqiqə 30 saniyə boş yumurtanın ağını mikserindən çırpırıq. Tam köpüklər itənə qədər diqqətlə baxın. Siz də eləyəndə bu kıvamı tutun. Özünüz eləyəndə də ev şəraitində. Mən elədiyim kıvamı tutun. Nədən sonra necə atdığıma baxın. Siz də o cür eləyin ki, sizdə də alınsın. Və gördüyünüz kimi tam yumurtanın ağı qabardı, boş. Və 350 qram şəkəri pesoku yəni. Yumurtanın ağını əlavə edirik və yumurtanın ağı əriyənə kimi, haradasa bu prosesdə 6 dəqiqə, 5 dəqiqə çəkir. 4 dəqiqə yarı mikserimizin, yəni əsas mikserin gücünə baxır. Mikser öz sürətlidirsə 4 dəqiqədə çəkir. Və bizi halına gələnə kimi qəşən çırpırıq. Və bu arada da yenə deyirəm, hamını xatırlatmaq istəyirəm ki, kanalıma abunə olaq, videonu trend edirik. Və hər kəs bəyənək, dəstək olaq, paylaşaq, hamı görsün. Və yumurtanın ağının pesoku əriyəndən sonra ayırdığımız 10 dənə yumurtanın sarısına əlavə edirik. Cəmi 1 dəqiqə çəkmir, 45 saniyə çırpırıq, mikserimizi saxlayırıq və mikserdən işimiz bu qədər. Qatdalayırıq, qoyuruq. Və 410 qram una. 2 paska qabartma, yəni 20 qram, vanil 1 paska. Bir də xahiş edirəm, məndən soruşanda istakanla demeyin, istakanla çünki fərqli-fərqlidir, hər kəsənin evində başqa bir istakan var. Mini tərəzilər satılır, 10-15 manata çalışın, ondan bir dənə alın. Şiriniyyatlarınız, piroqlarınız, keklərimiz dəqiq çıxsın. Bu arada piroqların hazırlanmağı, bundan yumru keklərinin, biskvitlərin hazırlanmağı da kanalımda var, baxa bilərsiniz. Və gördüyünüz kimi bu şəkildə 3 partiyaya, 4 partiyaya unu bölürük, hissə-hissə bölüb qarışdırırıq, altdan yuxarı surətli formada eləmək, sadəcə altdan yuxarı çeviririk bu şəkildə gördüyünüz kimi. Və bu tortun, bu biskvitin tortun hazırlanmağını baxmaq istəyənlər də abunə olmağı unutmayın. Tortların hazırlanması part 15 olacaq, paylaşacağım inşallah. Onda da baxarsınız. Möhtəşəm, o da bir möhtəşəm bir tort alacaq. Qaçırmayın. Abunə olun ki, bildirişləri açıq qoyun ki, görəsiniz. Və mənimlə əlaqə saxlamaq istəyənlər Instagram səhifəmdə yaza bilərsiniz. Videonun üstündə qeyd eləmişəm. Enakake hər növ tortların sifarişi mümkündür. Toy, nişan, hər iyi ad günü, tədbirlərə, açılışlara. Və kvadrat qabımızın gözünüzün qabağında diametrini ölçürəm 25-in 34-ə. Və ya bu qabı olmayanlar 600 qramlıq paxlava təpsisində də eləyə bilərlər. Və gördüyünüz kimi kütləmizi qaba bu şəkildə tökürük və hər tərəfinə yayacağıq qəşəncə düş şəkildə. Və sualları olanlar videonun altında qeyd edin. Və məncə qaranlıq heç kimi heç nə qalmıyor, çünki danışaraq hər şeyi sizə də başa saldım. Diqqətlə qulaq asanlar varsa, qabağa verə-verə, verməyərək hər şeyə diqqət edib baxanlar sual verməyə ehtiyac qalmayacaq. Və mənim sobam Hopmandır. Sizlər də bilmirəm nədir? Təbii ki, Hopmanda 155 dərəcədə 45-50 dəqiqəyə biskvitimiz bişir. İhtimatda zaddə soruşurlar, ihtimatda 160 dərəcədə bişirə bilərsiniz, 160-165 dərəcədə bişirə bilərsiniz. Və biskvitimizin hazır formasını görürsünüz, necə hündür, 6 saat yarım hündürlüyüdədir bu biskvit. Və
Gördüyünüz kimi bu subskriptimiz mühteşem şekilde bir şey. Baxdığınız için teşekkürler. Abone olmağı unutmayın.